Salam, xoş gördük istəkli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Gecənin sehrində xoş gördük sizləri. İstəkli tamaşaçılar, bilirik ki, qarşıdan 2019-cu il yaxınlaşır. 2018-ci ili gərək biz elə gözəl formada başa çatdıraq ki, 2019-u da bax elə gözəl formada qarşılayaq. Bugünkü qonaqlarımı mən sizlərə təqdim edəcəm. Öncə mən bu vəfalı Dostlar ansamblını təqdim edəcəm. Vəfalı Dostlar ansamblının bədii rəhbəri Əsabi Nəbiyev. Gitarada Nəbi Nəbiyev, sintezatorda İlqar Mirzəyev, Araz Əliyev, Hüseyin Saraylı, qarmonda Talib Məmmədov, nağarada yenə Əsabi Nəbiyev. Səs rejissoru Elçin Rəcəbli. Və gözəl qonaqlarım. İndi isə qonaqlarımı təqdim edirəm. Bugün verilişimizin bir bəzəyi var. Xanımlar bəzək verir əlbəttə. Mən xanımları solmayan bir çiçəyə bənzədirəm. Bizim əməkdar mədəniyyət işçisi gözəl xanım Zülfiyə xanım İbadova. Namik məna. Namik məna bilirik ki, Azərbaycan Yazıçılar Birliyinin üzvü. O cümlədən bölgə, regional bölmənin sədri. Hansı regional? Deməli, 4 rayondur. Qubadlı, Laçın, Kəlbəcər, Zəngilan və eyni zamanda Mədəniyyət Nazirliyinin Sumqayıt Regional İdarəsində əməkdaşıyım. Kömək edeyim sizə də. Maşallah, maşallah. Namik mənanın, yəni tanımayan yoxdur. Çox geniş də artıq hər şey özü dedi. Və bugün qeyri-adi mən istədim ki, bir qrup yaradım. Namik Mənanın oğlu, gözəl bizim ifaçımız Məna Əliyev. Ata, oğul. Və Zülfiyə xanım İbadoviyə dedim ki, Babəkə demə, amma Babəki də dəvət eləyək qoy. Hər iki qonaqlarımın ikisi də eyni formada olsun. Bizim gözəl səsə sahib olan Babək Qulzadə. Eyni zamanda da gözəl, yüksək əxlaqa malik bir qardaşımız. Çox gözəl və bizim... Zülfiyə xanım necə əxlaqlıdırsa, xanım xatındırsa, o əxlaqı keyfiyyətlər övladı Babəkdə də var. Və bizim gözəl müğənni... Xanəndəmiz. Xanəndəmiz Alış Həmzəyev. Alış Həmzəyev. Muğam müsabiqəsinin laureatı dəmdir. Nə gözəl, nə gözəl. Və onu da deyim ki, Alış Həmzəyev və gün o gün olsun, Alış bəyə onu arzulayıram ki, O da bax belə ata, oğul kimi səhnəmizin bir gün bəzək olsun. Dəyərli qonaqlarım, hər biriniz xoş gəlmişsiniz. Bax, bugün sizi niyə belə formada topladım? Bayram əhval-ruhiyyədə. Saz, söz, şey bir-birinə qarışdı. İnşallah. Niyə? Çünki bizim dəyərli tamaşaçılarımız, bax, bu sazın sözün sehrinə düşmək istəyir. Və sizin kimi dəyərli qonaqlarım. Mən çox danışmayayım, biraz da bir balaca soyuqlamışam. Siz mənə yardımcı olun, çalışın mənə imkan verməyin ki, danışmağa. Buyurun, sözdə, musiqidə sizlərindir. Çox sağ olun, Dilşad xanım. Mən də öz növbəmdə salam deyirəm ekran qarşısında bizi izləyən, bizi gözləyən hörmətli tamaşaçılarımızı. Gecəniz xeyir olsun deyirəm. Çox sağ olun ki, yenə də bizi dəvət elədiniz Anabala və dəyərli sənətkarımız Namik müəllimlə bir yerdə dəvət elədiniz və bizim Cavan xanəndəmiz, Alış qardaşımızla birgə çox şadam ki, bugün bahəmik bu verilişdə və onu da qeyd eləmək istəyirəm ki, bugün təkcə bizi Azərbaycanın bölgələrində yox, Bizim Cənubi Azərbaycanda da izləyən dostlarımız var, Güney Azərbaycanda izləyən dostlarımız var. Səbirsizliklə bilirəm ki, bu gecənin sehri verilişini gözləyirlər və əminəm ki, indi ekran qarşısında əyləşib biz bugün Namik məna nə eləyəcək, məna nə eləyəcək, Alış qardaşımız və eyni zamanda biz nə eləyəcək. Hamısı səbirsizliklə gözləyirlər. Biz ürək dolusu salamlarımızı göndəririk bizi izləyən və gecənin bu vaxtında bizi izləyən bütün televiziya tamaşaçılarına. Və indi mənə rejissor oradan deyir ki, düz deyirsən, sən az danış, səsin çox pistir. Danışığa az yerlər hər ifaları. Deyirəm, bəlkə musiqi ilə başlayalım. Gözüm üstə, başlayayım da, başlayayım. İstəyirsən sənə bir...
Zeyim Safiyam, nur üstü meleğim Safiyam, Safiyam. Sen benim yüreğim Safiyam, ömrüme bezeyim Safiyam, nur üstü meleğim Safiyam. Şeker tadın tuzunsa, semada parlayan tanın tuzunsa, canımın yarısı melek kızımsa, Safiya, Safiya. El açıp diledi kudadan seni, ne güzel yaradı yaradan seni, korusun dertten beladan seni, Safiya. Sen benim yüreğim Safiyam, ömrüme bezeyim Safiyam, nur üstü meleğim Safiyam, Safiyam. Sen benim yüreğim Safiyam, ömrüme bezeyim Safiyam, nur üstü meleğim Safiyam. Çox sağ olun, çox təşəkkür edirəm. Buyurun, əyləşin. Bu deməli yeni il abu havasına uyğun bir ifadədir, Dilşad xan. Mən sizin xətrinizi o qədər çox istəyirəm ki, çox sağ olun, xətriniz eyni zamanda verilişinizdən o qədər məmnun qalıram hər zaman. Sizi Moskvadan da izləyirlər, Rusiyadan. Dostlarımız salamlayıram. Bizim bir İbiş qardaşımız var, ailəlikcə hamısı oturub baxır. Onun bir gül balası Safiyə adında dünyaya göz açıb. Allah, o gül balamıza studiyadan mahnını indi çıxardıb gətirmişəm. Bu 2 saat qabaq yekunlaşmışıq. Bizim gözəl aranjmançımız var. Mənanın da mahnıların eyni zamanda o aranjman edir. Çox istedadlı bir qardaşımızdır. Nazım Məmmədli, onu da salamlayıram. Salamlarımızı sizin göndərim. Sizin veriliş daimə istedadlara qayğısını göstərir, dəstəyini göstərir. Ona görə sizə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Çox sağ, çox gözəl. Çox. Allah sözləri Safiyə balamızda xoşbəxt olsun. Oxuyanda Navik müəllim oxuyanda dedik birinci dəfədir. Hətta mən zarafat elədim məna ilə burada dedim.
Dedim eve gidene davaza düşmeyecek ki. Yok orada demişim de ben şu an. Yok evvel başa düşmedi. Sonra dedim yakin kimse balasına yazdı. Allah saklasın. İbiş dostumuzun. Değerli tamaşaçılar, bizle canlı bağlantı kurmak isteseniz 510-38-06 telefonu ile bu değerli konaklarımıza öz ürək sözlerinizi deyebilirsiniz. Ve ekran karşısında eyleşen bütün tamaşaçılarımıza buradan kucak dolusu salamlarımızı göndəririk. Ve bu anda deyirəm Zülfiyyə xanım. Valideynlerden başlayırıq. Başlayırıq. Zülfiyyə xanım, başın var olsun. Mən bu kreslonu oturacağı geri eləyəndə az qaldı saz düşsün, sınsın. Sonra biz Babəkin əlində qalacaqdıq. Taktım olsun.
Bayramdan da əsl bayram əhval-ruhiyyəsində elə bir gözəl anda... Dilşad xanım, özüm istədim ki, cavanların ruhunu oxşayan bir mahnı olsun. Əslində, mən bu mahnını Babək üçün yazmışdım. O vaxt ki, Babək oxusun deyə. O da gördüm ki, Babək biraz ləngitdi. Axırda özüm oxudum. Bütün Leyla adını daşıyan bütün qızlarımıza, xanımlarımıza həsr edirik. Bu anda gözəl bir deyir, bal kimi danışaq ki, sözümüz, söhbətimiz də bal olsun. Olarmı gözəl bir balımızı da reklam eləyək? Bizim bölgədən də bu bal. Qarda çox məhsullar var. Baldan başqa bu güləmdir, perqadır bu. Bu proper vərəmmamı, el arasında vərəmmamı gedir. Bu arı südü gedir. Bu arı südüdür. Bu arı südü çox qiymətlidir. Arı südünün tərkibi antibiotik, antiseptik, bakterostatik və hormonlardan hazırlanır cavan arıların məhsuludur. Bu, ən birinci ürək-qan damar sistemində. Çox istifadə olunur, geniş istifadə olunur. Biraz alınması çətindir. Əsasən, insanların uşaqlara daha çox xeyirlidir. Çəkisindən götürülür. Yəni ki, 5 qramdan, 3 qramdan, uşaqlara 2 qramdan daha yoğunlu sayılır. Balla qarışdırılıb. Dil altta qoyulur. Reklam dəqiqələrimiz də bax beləcə başa çatdı. Reklam olanda bir az adam elə bir ki, nə isə bir pulun əlindən alırlar. və indi kimə söz verək? Bəlkə deyirəm, Babəklə bizim məna cüt oturublar, amma bu tərəfdən elə Alışbəylə başlayaq. Alışbəylə, bir muğamla bizi təsirləndir, bizi görək bir Alışbəylə. İndi nə var? Ana, bala, ana, oğul, ata, oğul. Bəs Alış da mənim oğlumdur. Salamlaya bilərsən, al. Əlbəttə. Çox sağ olun. Mən də ekran vasitəsilə bizi izləyən tamaşaçıları salamlayıram hər birini. Dəvət etdiyiniz üçün təşəkkürümü bildirirəm, Namiq müəllimə və qonaqlarımızı salamlayıram. İstərdim ki, bir ifa ilə. Gözəl, gözəl. Buyurun. Mənə namaz eyyət
yaşınla məni heyran elədin sən. Birincə gülüşlə ürəyim qan elədin sən. Sonra məni bir lütflə xəndan elədin sən. Kafir qızı axır məni sən an elədin sən. Yansın dilim ağzımda desən, ağzını yaz et, az et. Mən ey sevgili canam, mənə naz et. Nələr eləməzdim, nələr. Biricə sözünlə sənin, belə mi düşmüşəm gözünlə sənin. Deyirdin ölüm də ayırmaz məni, güldürmə bu eşqə dostu düşməni. Mən ki gecə gündüz qorudum səni, getdim hara getdin izinlə sənin. Belə mi düşmüşəm gözündən sənin, boğulur vücudum gözüm yaşından. Ayrılmaq fikrini çıxart başından, sanardım öpürəm Kəbə daşından. Hər dəfə öpəndə üzündən sənin, belə mi düşmüşəm gözündən sənin. Gecələr ulduzlar yandı ahımdan, tək səni dilədim tək Allahımdan. Nə olar rəhm eylə keç günahımdan, düşüm yalvarım mı dizindən sənin. Belə mi düşmüşəm gözündən sənin. Sənsizlik ruhumu canımdan aldı, məcnun libasında çöllərə saldı. Sən getdin, əbədi mənimlə qaldı. Dərdin vəfalıymış özündən sənin, dərdin vəfalıymış özündən sənin. Ben bu
eşkə düşəli, ağlamaqdan gülüm yar. Mən bu eşkə düşəli, ağlamaqdan gülüm yar. Başım gözüm can alır, gel gel ayama. Sözlerin değil mezeli, gel gel ayama. Ateşin var külün ya, bülbül oldum gülüm ya. Ateşin var külün ya, bülbül oldum gülüm ya. Ay ben bu eşke düşeli. Mən bu eşkə düşəli, ağlamaqdan gülüm yox. Mən bu eşkə düşəli, ağlamaqdan gülüm yox. Mən bu eşkə düşəli, ağlamaqdan gülüm yox. Mən bu eşkə düşəli. Zülfiyyə xanım, mən Dilşad xanımı xətirmişsiniz deyə çox istəyirəm, üzr istəyirəm, sözünüzü kəsdim. Bu alışı bu günləri mən Dilşad xanımdan xahiş elədim ki, Dilşad xanım, sizin verilişə, mən də nəyə görə xahiş edirəm? İstedadı olmasa, ömür boyu mən kimsə xahiş eləmərəm. Səsinə qulaq asdım, görürsünüz necə gözəl ifasıdır. Çox gözəl. Eşq olsun. Dilşad xanım, mən sizə sonsuz təşəkkürümü bildirirəm, valla. Borcumuzdur, var olun, Allah hər birinizi var eləsin, sizin də bu səs bütün Qarabağdan gəlsin. İnşallah. Özü Zəngəzurdandır, qafandan. Bəli, bəli, bəli. Canım bu vaxtı bizim elə bir sanki. Bəli, oxudu, hətta oxuyanda kimlər gəldi, kimlər getdi. Bəli, Zülfiyyə xanımla danışırıq. Biz də kövrəldik. Bizim nəfəs alətlərinin mahir ifadçısı. Mən deyərdim ki, ondan bir də çətin gəlsin. Zahid Sabrabatlı dünyasını dəyişib. Ruhu məkanı şad olsun. Naxçıvandan bir zəngimiz var. Mən zəngə cavab verim. Babək ona kimi hazırlaşsın və qoy yaddan çıxmamış tez deyim. Şeyli xanımın gəlini, Könül xanımın bugün dünən daha doğrusu doğum günüydü və bizim Təzəgül xanımın qonşusu Nihadın ad günüdür. Elə bu gözəl musiqilər də bu gözəl ad günü olanlara ərmağan olunsun. Bir daha onların da ad gününü təbrik edirəm. Alo. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Bütün qonaqları salınıram, Hacı. Çox təşəkkür edirəm. Sizdən bir xayişim var. Buyurun. Mən Naxçıvandan gəlirəm, Şəhər rayonundan. Nə gözəl. Naxçıvanları da buradan salamlayıram. Aşıq Sülviyyə xanım bazınızdan. Sağ olasın. Aşıq Sülviyyə xanımdan bir dənə o tayda yarım qalıbdır. Mütləq, mütləq biz bütün Naxçıvanlılara, bütün Azərbaycanımıza salam göndəririk və elə bəyək də deyirdi, notaylı butaylı Azərbaycanımıza salamlarımızı çatdırırıq. Babək, mənim canım gözüm, mən Babəki bu qədər çox istəyirəm. Artıq mənanı da çox istəyəcəm, alışı da çox istəyəcəm. Siz nə ifa edəcəksiniz? Bugün demək var ki, istək üzrə məzara aldıq, sizin də sevdiyiniz bir mahnıdır. Hə, keçən dəfə istədilər onu, düzdür. İnşallah onu istəyir. Buyurun, Babək, buyurun. Thank you.
yerden sevdim cana gitti, yarim gitti, ömür bitti. Rabbim bana bir dert vermiş, derdin adı gönül yarası. Kapanmıyor sönmek bilmez, yanar durur gönül yarası. Rabbim bana bir dert vermiş, derdin adı gönül yarası. Kapanmıyor bilmek bilmez, kanar durur gönül yarası. Derdim büyük, başım duman. Sen bana sabır ver Mevlam. Bu yaraya yok mu derman? Sen bana sabır ver Mevlam. Gönül sevdi bilmez ferman. Nereden sevdi? Cana gitti, yarim gitti, ömür bitti. Rabbim bana bir dert vermiş, derdin adı gönül yarası. Kapanmıyor sönmek bilmez, yanar durur gönül yarası. Rabbim bana bir dert vermiş, derdin adı gönül yarası. Kapanmıyor dinmek bilmez, kanar durur gönül yarası. Rabbim bana bir dert vermiş, derdin adı kapanmıyor sönmek bilmez, yanar durur gönül yarası. Rabbim bana bir dert vermiş, derdin adı gönül yarası. Kapanmıyor dinmek. Çok sağ ol, bari. Sağ ol olsun, her elementler yerinde. Bəli. Doğrudur. Mən Babəkin Rişad xanım çox ifalarını görmüşəm. Mən buna ulduzlu 5 yazıram. Yox, mən çox obrazlı oxumuşam. Hər şey yerində. Dedim Babək, bu bir türkü söylədi. Dedim qadan alım, nə olar, xahiş edirəm. Bax, mən bunu istəyirəm də, nə olar. Mən də bir tamaşaçı kimi istədim hətta. Halal olsun. Çox təşəkkür edirəm. Bir telefon zəngimizə cavab verək. Bir Məna Əliyevin ifasında gözəl bir mahnını dinləyək. Alo. Alo. Bəli, gecəniz xeyir olsun. Salam, gecəniz xeyir olsun Dilşad xanım. Hamınızı salamlayıram. Kiminlə danışırıq? Çox əleyküm əssalam. Daha doğrusu, çox gözəl veriliş hazırlamışsınız. Gecə vaxtı güclü hava yaradır. Kiminlə danışırıq? Coşqun bəydir. Buyurun Coşqun bəy, gecəniz xeyir olsun. Babək bəylə Zülfiyyə xanımı salamlayıram. Yəqin ki, Babəkin tanıdı məni. Zülfiyyə xanıma demək istəyirəm ki, sizi bizim ailədə balacadan tutmuş böyüyə qədər hamımız çox sevirik. Allah razı olsun, çox sağ olun, minnətdarıq. Çox sağ olun. Zülfiyyə xanım, sizin üçün yazdığım şeiri saxlamışsınız yoxsa? Coşqun bəydi. Babək deyir, mənə bir şeir verirlər. Coşqun qardaş, mənə bir şeir. Demək, mənim günahım deyil, Babək.
Çox sağ olun, təşəkkür edirəm. Mən o şeiri Zülfiyyə xanım printerdən çıxartdıracam, gecə çap elətdirəcəm. Verəcəm, Babəki çatdırsın sizə. Mütləq, inşallah. Lap gözəl. Zəngə görə çox sağ olun. Çox bütün qəldə cəmaatına da buradan salamlarımızı yetiririk və Məna Əliyev. Görək Məna tamaşaçılarımızla necə ünsiyyət yaradır bu musiqisi ilə. Çox sağ olun, mən müşahidə edəyəm Hüseyin qardaşımdır. İnşallah ifamızın adı da Aram Aramdır. Sənətkarlardan üzr istəyirəm, olan qarşısında ifa elədiyimə görə. Ya Allah. Üzülüm kimi hayatta gerçeği olan ne var ki ölüm kimi hayatta gerçeği olan ne var ki ölüm kimi aram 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 her şeyi unutaram aram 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 geçmişi aram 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 her şeyi unutaram aram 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 geçmişi aram aram bıktım bıktım üzün çevirdi yanımı sanki kısa salır zamanı menden gün gələr, mən köçərəm həyatdan nəğmələrim qalar nişanı məndən bəxtim üzün çevirdi yanı mən sanki qısa salır zamanı məndən bəxtim üzün çevirdi yanı mən çevirdi yanı sıxıntılar içində mən qocalan gəncim nə xoş günüm qalıb nə də bir əyləncim özümü unutmaqdır ən böyük işgəncim özümü unutmaqdır ən böyük işgəncim aram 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 her şeyi unutaram aram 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 mən özüme qayıdaram aram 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 her şeyi unutaram aram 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 mən özüme qayıdaram yazılsın mezarım baş taşı üstə quruldu həyatın göz yaşı üstə yandım ateşlərdə sevgi hicranım soyuq torpaqlardır ümid ünvanım soyuq torpaqlardır ümid ünvanım Şərabdan küsmüşəm meyxanələr məndən küsür bir rəfiqim qalmayıb həm xanələr məndən
Bir mezar üstündə şəm tək yandırıblar bəxtimi Başıma dövr eyləmir pərvanələr məndən küsür Mən şərabdan küsmüşəm meyxanələr məndən küsür Bir rəfiqim qalmayıb həm xanələr məndən küsür Kənarəm məclisi meyxanədə Hüsnünü vəsb etdiyi cananələr məndən küsür Xeyli müddətdir kənarəm məclisi meyxanədə Hüsnünü vəsb etdiyi cananələr məndən küsür Mən şərabdan küsmüşəm Meyxanələr məndən küsür Bir rəfiqim qalmayıb həm xanələr məndən küsür Etmişəm tövbə daha üst tutmuram meyxanəyə Hər gecə sağlıq deyə məstanələr məndən küsür Küfr ilə imanın olmaz aləm üzrə ülfəti Öylə bilmə Mahirə mərdanələr məndən küsür Küfr ilə imanın olmaz aləm içrə ülfəti Öylə bilmə Mahirə mərdanələr məndən küsür Mən şərabdan küsmüşəm Meyxanələr məndən küsür Rəfiqim qalmayıb, həm xanələr məndən küsür Bir məzar üstündə şəm tək yandırıblar Başıma dövr eləyib, pərvanələr məndən küsür Pərvanələr məndən küsür Məna çox sağ olun, çox var olun Amma məna elə bil ki, kimdən küsmüsünüz, bax belə Kiskin mahallar oxuyur, ya kimdən incimisiniz, ya da yaxşının bu anında... Ondan danışın. Niyə küsürsən, bala, danış, görək. Öncə salamlamaq istəyirəm gecədə olsa tamaşaçıları, biz izləyənləri. Və sizə təşəkkür, minnətdarlığımı bildirirəm ki, mənim kimi gənclər dəvət edirsiniz və efirdə yayımlanır bizim ifalarımız. Qaldı ki, küsməyə... Nə bilim, olur da insan. İnsan ömürdə fəsillər kimi dəyişkən olur. Günlər kimi dəyişkən olur. Hər gün isti olmur, soyuq olmur. Bir gün küləkli olur, bir gün yağışdır. Ona görə də. Həyatdan, tək ki, həyatdan heç kəs küskün olmasın. Siz bizim gənclərimiz, bizim davamçılarımızsınız. Sizsiz, Babəkdir. Alışdı, yəni elə bizim musiqiçilərimizin bu vəfalı dostlar ansamblında da gənclərimiz var, Hüseyin özüdür. Hüseyin Saraylı. Yəni, tək ki, həyat sizdən küsməsin. Mən siz gənclərsiniz, sizdən bunu, yəni mən istəmərəm ki, həyatda sizin kimi gənclər könlü qırıq olsun. Təxəyyülün məhsulu da olur da, şairin müşahidə qabiliyyəti olmalıdır. Son ifa məndən küsüb qəzəli Mahir Cürətə məxsusdur. Aranjman kimindir bu? Aranjman da Nazim Məmmədlidir mənim ifalarımın aranjmançısı. Bugün Hüseyin qardaşım. Nə gözəl. Bir telefon zəngimiz var. Ona da cavab verək. Sonra Zülfiyə xanım bizim tamaşaçımızın bir arzusu var. Gözəl. Gedim onu da Zülfiyə xanım ifa eləsin. Alo. Alo. Bəli. Axşamınız xeyir, Dişat xanım. Axşamınız xeyir olsun, gecəniz xeyir. Necəsiniz? Valla, bax, səsimdən görürsünüz necəyə.
Allah şəfa versin. Çox təşəkkür edirəm. Buyurun. Qonaqlarınızı salamlayıram. Namiq müəllimi, Məna müəllimi, Zülfiyyə xanımı, oğlumu, digər qonağınızı hamısını salamlayıram. Çox sevmişsiniz verilişinizi. Çox təşəkkür. Kiminlə danışıram? Salamlayıram. Sağ ol. Alış mənim də səni salamlayıram. Zülfiyyə xanım, daimi tamaşasınız. Aa, nə gözəl. Buyurun, buyurun. Dilşad xanım, mən Zülfiyyə xanımdan əgər mümkünsə, qaynanamın qardaşı şəhidi olub, onun qardaşısın, qardaş mahnısını istəyərdim. İnşallah gələn verişlərimizin birində, Allah rəhmət eləsin ona, gələn verişlərimizin birində mütləq siz dəyərli tamaşaçıların arzusunu yerinə yetirəcək, amma sizdən öncə onun ruhu məkanı şad olsun. Amma Zülfiyyə xanım indi, bəli, bəli, mütləq Zülfiyyə xanım indi... Naxçıvanlı qardaşımızı istəyirik. Buyurun. Qoşulum sizə. Otay dayarım qalıb, yazım baharım qalıb, öldürür bu dərd məni, bir gül cəmalım qalıb. Otay dayarım qalıb, otayda canım qalıb, öldürür bu dərd məni, bir gül cəmalım qalıb. Aşıq Zülfiyyə, gözəl sənətkardı aşıq Zülfiyyə. Nə yaxşı ki vardı aşıq Zülfiyyə, nə yaxşı ki vardı aşıq Zülfiyyə. Babək deyir anam mənim canımdır, Babək deyir anam mənim canımdır. Damarımdan coşub axan qanımdır, damarımdan axıb coşan qanımdır. Tanıyanlar tanıyır mərd xanımdır, tanıyanlar tanıyır mərd xanımdır. Həcər dini gardı aşıq Zülfiyyə, həcər dini gardı aşıq Zülfiyyə. Nə yaxşı ki vardı aşıq Zülfiyyə, gözəl sənətkardı aşıq Zülfiyyə. Dilşad xanım qurub işini planla, Dilşad xanım qurub işini planla. Baxanlar var Moskvadan, İrandan, baxanlar var Moskvadan, İrandan. Bu mahnını istədilər Naxçıvandan, mahnını istədilər Naxçıvandan. Çox sıxırı
dardı aşıq Zülfiye Çox sıx iritardı aşıq Zülfiye Nə yaxşı ki vardı aşıq Zülfiye Gözəl sənətkardı aşıq Zülfiye Ey könül mülkünün var Naxçıvan Hər işi uğurla bitirib, baxıb sonra kök sötürüb Xeyli dahilər yetirib, xeyli dahilər yetirib Böyük Naxçıvanım mənim, böyük Naxçıvanım mənim Azərbaycanım mənim, şöhrətim əmşanım mənim Azərbaycanım mənim, şöhrətim əmşanım mənim Uğurum ilahidən gələn nurum Sənimləndir hər uğurum ilahidən gələn nurum Mənim doğma Zəngəzurum Mənim doğma Zəngəzur Bu barlı sisyanım mənim Qafan Zəngilanım mənim Laçındı ünvanım mənim Azərbaycanım mənim Şöhrətim əmşanım mənim Azərbaycanım mənim